Nazil oldu bu gece aleme haktan bereket. Açılıbdur acebe şialere babi necat. Can tek ağuşa alıp oğlunu şahin şahi tuz. Can tek ağuşa alıp oğlunu şahin şahi tuz. Bu ata, bu balanın eşkine gönder salavat. Bu ata, bu balanın eşkine gönder salavat. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. Bismillahirrahmanirrahim. Sevgili, hürmetli dostlar, Irak'ta, İran'da, Azerbaycan'da, Türkiye'de, dünyanın muhtelif yerinden Ez-Zahra kanalını izleyenler, Hüseyini Sesler programına tamaşa edenler, Kerbela'nın mukaddes yerinden, Beynel Haremenden sizlere canı gönülden salam gönderirəm. Bəli, bugün İmam Cavad aleyhisselamın doğum günüydü, milad günüydü. Aynı vaxtda da Hazret Ali Azgar'ın doğum günüydü. Bu güzel münasebette sizlere Beynel Haremenden canı gönülden tebrik gönderirəm. Bəli, bu gecə Hüseyini Səslər proqramının yeni bir bölümündə sizlərin xidmətinizdə oluruq. İnşallah bildiğiniz kimi bu gecə yeni bir qonağımız var. Bu gecənin qonağını tanımaq üçün gəlin bərabər gidəğin qonağımızın həyatından bazı bilgiləri eşidəğin. Qalın bizimlə. Əhl-i Beyt Məddahı Rəmzi Aleyyiv Orucoğlu 1990 yılında Azərbaycanın başkenti Bakidə dünyaya gelmişti. Hələ çocukken babasını kaybetmiş, babasızlık acısını yaşamış, hayatın zorluğunu ve acımasızlığını kendi iradesiyle aşmış. Küçük yaşlarından beri çalışmaya başlamış. Ortaokul tahsilin aldıktan sonra müzik tahsili makamat üzere hazırlık yapmıştır. Meddahlık dersini büyük öğretmeni Ceyhun Muezzin hocalarından almış. Hüseyini meclislerde mersiye ve nohe okumaya başlamış. 2014'ten şimdiye kadar 8 sene oldu meddahlık yapanı. Büyük şairlerin şiirlerini okumuş. Mesela Hüseyin Gaffari Erdebili, Kelami Zencani ama Azerbaycan'dan Ehl-i Beyt şairi Alişen Hazar şiirlerini okumuş. Şimdi Baki'de, meclislerde, mevlütlerde ve şehadetlerde meddahlık yapmaktadır. Bəli, əziz, hürmətli seyircilərimiz, bu gecə qonağımız Azərbaycandan Əhl-i Beyt Məddahı Rəmzi Orucoğlu bizimlə olur. İnşallah. Ağacan, selamun aleykum. Və aleykum əssalam, seyircan. Necəsiz inşallah? Allah razı olsun. Ağacan, çox xoş gəlibsiz, safalar gətiribsiz Hüseyini Səslər proqramına. Ağacan, hər şeydən öncə dünyanın müxtəlif yerindən bizi görən dostlara, Əhl-i Beytin aşiqlərinə və buradan Beynəl Hərəməndən Mevla Seyyid Şühəda aleyhisselama, qardaşı Babəl Həvaic, Əbəl Fazl aleyhisselama bir salam verin, dönək proqramımıza davam edəyin inşallah. Bəli, ağa, buyur.
İlk öncə salamlayıram inşallah sizləri, Əz-Zəhra kanalını başta rəhbərliyi təşəkkür edirəm ki, inşallah bizi də vaxt ayırıblar, bizə də dəyər veriblər ki, dəyərləndiriblər bizlər də öz səsimizlə inşallah ki, ağamız, mavlamız İmam Hüseyin Əbəlfəzlə basa inşallah səsimizi yetirək. Allah hər birinizdən razı olsun inşallah. Bizi izləyicilərə də hər kəsə öz minnətdarımı bildirirəm inşallah. Assalamu alaykum ya Abba Abdillah. Assalamu alaykum ya Ibn Rasulullah. Assalamu alaykum Hussein wa ala ابن الحسين وعلى أولاد الحسين السلام عليك يا باب الحوائج أبا الفضل الأباص Allahın salamı olsun inşallah hər birinizə. Allah Taala bizləri Əhl-i Beytdən ayrı salmasın, bizləri Əhl-i Beytin qapısından ayrı salmasın, bizləri bu dünyada Əhl-i Beytin ziyarətindən inşallah, ahirətdə şəfaətindən bir nəsib eləməsin. Ya Allah, Seyyidcan. Allahümma amin, ya Rabbəl alemin, inşallah. Bəli, Ağacan. Siz Azərbaycanda bu gözəl Əhl-i Beytin münasibətlərində, viladətlərində siz mövlüt oxusuz görürəm. Siz bəs Əhl-i Beytin münasibətləri olanda, mövlütləri onda oxusuz və ya başqa sizi də münasibətləriniz onda, məsələn, bir toy olanda, bir fərəh gün olanda, onda da Əhl-i Beytin mədhi oxusuz, mövlüt oxusuz. Bəli, ağa, buyur. Bəli, Seyyidcan, biz inşallah ki, məhərrəmli aylarında öz səsimizlə inşallah Əhl-i Beytdə çalışırıq, xidmət eləyək. Mövludlarda həmsinin inşallah ki, 14 məsumun adına qurulan mövludlarda Əbəlfəzl Abbas, xanım Zeynəbin mövludlarında və yaxud da şəhadətlərində inşallah öz səsimizlə xidmət edirik. Gəldi inşallah ki, toy məclislərinə, bəli, bizlərdə ki, toy məclisləri dərviş toyları deyərlər. İnşallah ki, biz öz səsimizlə dərvişi toylarda, yenə də orada inşallah xidmətimiz Əhl-i Beyt olur. Qurulan toy məclisi ki var, bəlkə olur, o məclisi inşallah adını qoyur ki, mən Əhl-i Beytə xatir, Əhl-i Beytin sevdiyi bir tərzdə toy keçirdəcəm. Biz ona dərvişi toylar deyərik. İnşallah ki, bizlərdə də bu toylardan çox olur. Bizlər də öz səsimizlə inşallah ki, Əhl-i Beyt məclislərində, toylarda xidmət edirik. Bəli, gözəl, gözəl inşallah. Bəli, bizi də dünyanın müxtəlif yerindən görən kimsələr, bəli, eşidirlər inşallah. Bəli, gözəl bir şeydir bu da, Ağacan, ki biz, əlhəmdülillah, Əmir-əl-Müminin şiəsiyyiq, Əhl-Beytə müalət etmişik ki, bizim öz münasibətlərimizdə, öz toylarımızda da Əhl-Beytə mədhiyə oxuyağın, Əhl-Beytin fəzailindən oxuyağın və inşallah belə toy bərəkətli də olur, inşallah. Allah müvaffaq eyləsin sizləri, Allah qəbul etsin inşallah. Bəli, Ağacan, görəqin, bu gözəl günlərdə vaqiən yeriniz boşdur. Beynəl hərəbin çox zuvvar var özündə. Vaqiən yeriniz boşdur. O kimsələr ki, gözləri baxır, təsvirdə görürlər, ürəklər həsrət çəkir. Biz də buradan Beynəl hərəmindən əlimiz göqə qaldırmışıq, dua edirik. Allah təbarəkə tealə Muhamməd və Ali Muhamməd'in xatırına onları bu yaxın zamanda nasib etsin özlərinə və müşərrəf olsunlar Kərbəlanı ziyarət etsinlər inşallah. Bəli, Ağacan, görək bu gözəl günlərdə, bu gözəl gecələrdə, bu gözəl münasibətlərdə o gözəl nəfəsizdən, o gözəl səsizdən nə oxuyacaqsınız bizə? Bəli, ağa, buyur. İnşallah, çalışaram Allahın izni ilə bu gecə Əmir-əl-Müminin əleyhissalamın adından şeirlər, qəsidələr, qəzəllər inşallah ki,
Okuyorum, xidmət edeyim. Allah Teala hər birinizdən razı olsun inşallah. İnşallah, gözəl. Bəli, biz geçen iki programlarda İmam Cavadın miladından oxuduq. Gözəl bir şeydir bu gecə. Əmir el-Müminin də daha bir iki gün sonra inşallah miladıdır. Və gözəl bir şeydir bu gecə. Siz Əmir el-Müminin oxusuz. Allah muvaffaq etsiz. Bəli, ağacan, eşitirik sizi. Buyur. اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم يا رحمن يا رحيم يا مقلب القلوب ثبت قلوبنا على دينك إن غيرت دار يا علي سردار بفرمانك جان علي قربان يا علي مولا علي مولا علي جان علي مولا علي عطر زنان زينتي عشق زهان زينتي الله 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 بيندي Aldım oldun ezanım zineti Maşallah, maşallah Ey Rabberim sana nisan ya emir el müminin Ya Ali, Ya Ali. Özdeyim bin kurban isen, ay baş şerafet rehberi, sultanlarım sultan isen. Ya emir el müminin. Ya emir el müminin, Ya Ali. Gör ne güzel erşi tutup dem bugün Yaptı bize gusse keder dem bugün Allah Allah Seslenen sen ağanı hem bugün Hem de ki ayende denen ya Ali Biz değiliz sizde değil ya Ali. Ya Ali, Mevla Ali, Can Ali. Doğdu vilayet güneşi aleme, sakı getiyesiz meyit zar bademe. Kalbim onun adını eder zemzeme. Ruhum olar zinde denen ya Ali Biz de yürüyük sizde din ya Ali Ya Ali, Can Ali O Ali'dir Adı felekten uzak Taat-ı tekvada melekten uzak Allah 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 Ay adı mümin Gel ürekten uzak Ömrüde bir dehve denen ya Ali Biz değiliz sizde din ya Ali Ya Ali ya emir el müminin Mən ki dedim bir dəfədir, eybi yox. Mən ki dedim bir dəfədir, eybi yox. Sən onu zikrə ilə mələkdən də çox. Qoy əlinin
düşmənlərinə bu şuar olsun ah. Şamı səhər gündə dönən ya Əli. Mən deyirəm sizdə din ya Əli. Ya Əli, can Əli. Zikri Əli, zikirlərin tacıdır. Zikri Əli, zikirlərin tacıdır. Bəh. Zikri Əli, müminin miracıdır. Allah Allah. Zikri Əli, müminin miracıdır. Seyyid onun lütfünə möhtacıdır. Qalmaya da məndə denən ya Əli. Biz deyirik sizdə deyin ya Əli. Ya Əli, ya Əli, Mevla Əli. Bunu da inşallah Seyyidcan, bunu da elə bizlərə deyir. Biz elə əvvəldən ki Əmir Əl-Möminin Əli Əleyhisselamı sevmişik, bu sözlərdə elə bizlərə aiddir. Məndil asandan demişəm ya Əli. Məndil asandan demişəm ya Əli. Ya Əli, ya Əli. Ayaq tutandan demişəm ya Əli. Dərs oxuyandan demişəm ya Əli. Körpəliyimdən demişəm ya Əli. Ta o zamandan demişəm ya Əli. Mən deyirəm sizdə deyin ya Əli. Ya Əli, adına qurban Mevla Əli. Dərsimi o tadidən öyrənmişəm, Həzrəti ustadıdan öyrənmişəm. Əşrəf o ləkbaridən öyrənmişəm, süt əmib ondan demişəm ya Əli, mən deyirəm sizdə deyin ya Əli. Ya Əli, ya Əli. Ya Əli, Əmir Əl-Mümini, imamətini təsdiq edib bir Allah ya Əli. İmamətini təsdiq edib bir Allah, sənə qardaş deyib. Resulullah Eşhedü enne Eşhedü enne Aliyyen veliyullah. Eşhedü bazandan demişem ya Ali. Mən deyirəm sizdə deyin ya Ali. Ya Ali. Ya Ali. Ya Ali, Mevlam Ali, Mevlam Ali. Kimler Ali ziddi savab defteri olmaz. Kimler Ali ziddi savab defteri olmaz. Bunu da bizim güzel Ehlibeyt şairimiz, Azerbaycan'ın güzel şairi Elşan Xəzər yazıb inşallah. Maşallah, bəh bəh bəh. Kimler Ali ziddi savab defteri olmaz. Vallah Ali bir nurdu yanım benzeri olmaz. Dünya deyiləm, evdə yana müştəri olmaz. Məndən əlinin nökərinin nökəri olmaz. Allah Allah. Kimlər əlini zikr eləyər, nökəriyəm mən. And olsun əlinin canına, heydəriyəm mən. Ya Əli, ya Əli, ya Əli can. Ya Əli. Ya Əli, ya Əli, ya Əli can. Ya Ali, ya Ali, ya Ali can. Ey Şah-ı Vilayet yoluna can verərəm mən. Allah nə veribsə, Allah nə veribsə mənə ehsan verərəm mən. Gör nə deyirsin can. Övladımı evladına qurban verərəm mən. Qurban sənə aldınsa ünvan verərəm mən. Şəhri Bakıdan şiyə olan Azəriyəm mən. And olsun əlinin canına heydəriyəm mən. Ya Əli, ya Əli, ya Əli can. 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 Cismidə canım Əlidir Əli. Abu tabanım Əlidir Əli. Gör
Mecnunum Ali'dir Ali. Hem de gururum Ali'dir Ali. Mevla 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 Ali Ali Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali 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 Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali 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 Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali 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 Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali Avle ve servet Ali'dir Ali İslam'a rehber Ali'dir Ali Şafii mahşer Ali'dir Ali Sadık konser Ali'dir Ali Mevla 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 Ali Ali Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali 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 Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali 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 Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali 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 Mevla Ali Ali Mevla Ali Ali Mevla Ya Ali Mevludun Mübarek Salavat Allahümme salli ala Muhammed ve Ali Muhammed. Ay maşallah, ay maşallah. Ağacan Allah bu səsiyə, bu nəfəsiyə bərəkət versin. İnşallah müvəffəq olasınız. Bəli, mən bilirəm hətmən indi bu proqramı görən kimsələr dünyanın müxtəlif yerlə minlərcə şiələr, muhiblər bu gecə hamı bizimlə ya Ali deyirlər. Hamı Ali'nin adını zikr edirlər. Qurban oğlum adına, Ali'nin adı, vaqiən Ali'nin adı deyəndə və eşitəndə Ali'nin adını və ya dilə gələndə ürəkdə hər nə dərd var isə, hər nə var isə hamı sağalır inşallah. Bəli ağacan, gözəl idi bu gecə. Vaqiən gevlimiz şad oldu bu gece. Vakıan Allah muvaffak eylesin sizi. Bəli ağacan, bir dəqiqə görəğin nə deməyi var Əz-Zəhra kanalının haqqında və bilxüsus Hüseyni Səslər proqramının haqqında. Can Seyidcan, çox sağ olun. Təşəkkür edirəm inşallah. Bu gözəl dəyərli vaxtınızı ayırdınız inşallah ki bizlər üçün də bizlərə də şərait yaratdınız inşallah səsimiz ki bütün Əhl-i Beyt sevərlərə çatdı. Allah Taala yenə deyirəm əvvəl və axır duamız bizləri Əhl-i Beytdən ayrı salmasın inşallah. Bizləri Əhl-i Beytin qapısından ayrı salmasın. Bu dünyada şəfaətindən inşallah, ahirətdə şəfaətindən bir nəsib eyləməsin. Mən də öz növbəmdə inşallah Əl-Zəhra TV kanalına öz dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm ki inşallah ki biz Əhl-i Beytlərə dəyər, Əhl-i Beyt məddahlarına dəyər verirlər ki bizlərə ki burada xidmət edirik, bizim xidmətimiz ki bütün dünyaya çatır, bu özü bir nemətdir. Allah hər birinizdən razı olsun. Dünya və ahirətdə Əhl-i Beytin ziyarətindən, ahirətdə inşallah şəfaətindən bir nəsib olmayaq hər birimiz. Təşəkkür edirəm, sözüm çoxdur. Əziz olasınız, var olasınız. Allah sizləri müvəffəq eləsin inşallah. Allah sizin cəminizi yerin göğün bəlasından inşallah qorusun, müvəffəq olasınız inşallah. Seyidcan, mən dualarım çoxdur inşallah. Dilimə gələn dualar ki var idi sizlər. Siz də müvəffəq olasınız ağacığım. Proqramımızın sonu, sona çatdı. Proqramın sonunda sizləri Allaha tapşırıram. Və səlamu aleykum və rəhmətullah. Sen, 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 sen